Aprel döyüşlərindən, tarix aprel döyüşləri kimi düşmüş bizim şanlı qələbəmizdən artıq 4 il keçir və fəxr edə bilərik ki, artıq 4 ildən sonra biz tarixə baxanda fəxr edə biləcəyimiz daha bir şanlı səhifə var. O ki, qaldı bu hadisənin yaşanmasına. Ümumiyyətlə, nəinki böyüklər arasında, həmçinin bizim balacılarımız tariximizi bilməli və eyni zamanda da bu yaxın keçmişimizi unutmamalıdır. Çox bəzən mübahisələr edirik, söhbətlər aparırıq ki, müzakirələr gedir ki, bizim uşaqlar niyə öz çizgi filmlərimizə baxmırlar? Baxırlar onlar əcnəbi çizgi filmlərinə, türk olsun, rus olsun və yaxud da Amerika qərb istehsalı olan çizgi filmlər. Bunlar yaxşıdır. Amma bəs bizim balacılarımız öz çizgi filmlərimizi niyə baxmasınlar? Məncə elə hərbi vətənpərvərlik ruhuna, eləcə də aprel döyüşlərini özündə ihtiva edən motivlərlə dolu çizgi film bizim balacılarımıza gözəl bir nümunə ola bilər. Ki, elə oldu da. Və bunun olması necə reallaşıb, biz az sonra elə qonağımızla danışırıq. Maraqlı bir cizgi film çəkilib. Mahiyyəti nədən ibarətdir? Necə çəkilib, necə hazırlanıb, az sonra biləcəyik. Bəli, hazırda qonağımız studiyadadır və rejissor Natiq Novruzov sırf bu Lələ Təpə qələbəsinə həsr olunmuş cizgi filmin hazırlamasında iştirak edib. Özür rejissor, sabahınız xeyir, xoş gəlmişsiniz. Sabahınız xeyir, xoş gördük. Sırf bu Lələ Təpə qələbəsi həsr olunub dediyimiz kimi və necə hazırlandı, hansı proseslər getdi və siz necə məlumat yığdınız o daxili işlər haqqında? Onu deyim ki, mən Lələ Təpə döyüşü gedən anda mən özüm də oradaydım, mən çəkdim. Döyüşün özünü görmüşəm. Və ondan qaynaqlanıb. Həm də ki, mən həm də bundan qabaq hərbi filmlər çəkmişəm. Türk dünyasının qəhrəmanı İvad Hüseynli haqqında. Və sırf biz bu yönümlü yönəliyik ki, məsələn, bizim gələcək nəslimiz öz qəhrəmanını, öz itirilmiş torpağını və alacaq torpaqlarını bilsin. Gün həm də Kəlbəcərin almasını 27 il ötür. Lələ Təpədə də burada biz əsas burada nəyə onu vurğulamışıq ki, bizim şəhidlərimiz var, qazilərimiz. Onların simaları orada var. Həm də ki, bu bir yenilikdir. Yəni, Amerikada məsələn, yayımlanan animasiya, çizgi filmdən bu eynidir, keyfiyyəti. Çünki bu, necə deyim... Hansı proqramlanan işləmişsiniz onu, müasir? Bu, ən müasir standartlar 3D animasiyadır. Bəzi-bəzi proqramları var. Yəni, bu, Azərbaycandan kənar hüdudlarda baş verir. Müddəti nə qədərdir onun? Onun müddəti haradasa bir 3 ay, 4 ay, 1 il o ərəfələrdə dəyişir. Yox, cizgi filmin müddəti nə qədərdir? Ha, cizgi filmin müddəti 20 dəqiqədir. Çünki bu cür cizgi filmlər çox uzun olmur. Bəli. Həm də ki, həm də animasiya olduğuna görə. Bəs bu cizgi filmləri özü də elə kateqoriyalara bölünür. Bilirik ki, sırf uşaqlar üçün olan deyil, yeni yetmələr üçün, elə yaşlıların özü üçün bilə. Bu hansı kateqoriyalar? Bu həm uşaqlar üçün, həm də burada həm kinoluq var, həm də uşaqlar üçün cizgi var. Demək, həm bədilik var, həm məzmun var, həm də ki, bu tarixi vacib qələbənin mahiyyətinin özündə əks etdirmişsiniz. İndi əsas sual, nə vaxt və biz onu harada izləyə biləcək? İnşallah ayın 4-ü 21.00-da AzTV-də təbii ki. Ayın 4-ü... Əslində, anonslar gedir, mən izlədim, çox da maraqlıdır. Anonslardan hiss olunur ki, çox maraqlı və böyük bir zəhmət var bu işin üzərində. Təşəkkürümüzü bildiririk. Əziyyət olan hər kəsə, təşəbbüsü olan hər kəsə. Təşəbbüs nə vaxt gəldi, kimdən gəldi maraqlıdır? Təşəbbüs, yəni burdan, AzTV-dən gəlib. Yəni bu, necə deyim, bu daşın altına əl qoymaqdır, yəni. Açıq danışaq ki, bunun heç bir kanal bu işə getməz, amma AzTV getdi. Çünki AzTV günü-gündən inkişaf edir, yəni bu şey, necə deyim, yəni əsas vətənpərvərliyi mövzularında inkişaf çoxdur burada. Bu təşəbbüs deyilə gəldi ki, yəni bu şey, əgər o xaricdəki görüntü olacaqsa gətirin. Bizə təqdim elədi, yəni bəyəndir. Adi film çəkməkdən animasiya çəkmək daha çox çətindir, təbii ki. Müxtəlif insanlarla məsləhətləşirsiniz. 30 nəfər insan işləyir bir saniyə üstündə. Biz bu cizgi film bilirik ki, həm də həqiqətən uşaqlara əl çatan olur da. Yəni, burada siz başlamamışdan hansısa bir psixologla məsləhətləşdiniz mi? Bu ötürəcəyi mesajlar nədir? Və sırf real hadisədən götürülmüş bir cizgi filmdir. Orada real nə baş veribsə, bizim torpağımızda gəlib devlət quran, pis qonşularımız necə deyim? Necə bizim millətimizə hücum eləyibsə, bütün onların vandallığını göstərmişik orada. Əsas odur ki, izləyən az yaşlılar onlara müsbət tərəfdən psixoloji təsir eləsin. Vətənpərvərlik ruhunun aşılanması. Çox var. Orada müsbət böyük bir önəm kəsb edir. Müsbət orada bir şey var ki, məsələn, əsgərlərə deyir ki, döyüş zamanı qadınları, uşaqları vurmayın. Yəni biz
bizim döyüşümüz onunla deyil. Bak, mənə onu soruşmak istedim ki, bu tipli mesela hadisə əslində dramaturji, tragik, faciədir. Yəni orada ötürülən mesajlarda uşaqlar hansı qənaətə gələcəklər? Qisas, qəzəb, kin, qəhrəmanlıq nəyə gələcəklər? Orada birinci öz qəhrəmanlığını biləcək. Bir də ki, necə deyim, öz itirilmiş torpaqlarını biləcək ki, haranı itirib. Və orada görür ki, Türk əskəri, vandal deyil, Türk əskəri hətta getdiyi yeri vurub dağdan tökən deyil. O ancaq öz torpağı üçün geri torpağını azad eləmək. Amma orada erməni əskərini göstərmişik ki, onların iç üzünü ki, onlar bizim orada mülkü insanların üstünə necə raket atıb onları öldürür. Onların hamısı əks olunur. Əsas o da həqiqətlərdir. Biz soğuları arzuluruz. Çox sağ olun və məmiyyətlə baxacaq buna. Həmişə belə deyək də, böyüklər də yığışırlar, balacalarla birlikdə baxırlar. Siz bu mənada iki auditoriyanı qazanacaqsınız. Həm böyüklərin, həm də kiçiklərin diqqəti, həm də kiçiklərin yaddaşı çox güclü olur. Onlar görən kimi müəyyən şeyləri artıq yadında saxlayacaqlar. Onu da deyim, məsələn, sosial şəbəkələrdə mənə bəzi şəhidlərimizin simalarını qoymuşuq. O birisi şəhidlərin valideynləri, qohumları yazır. Yəni, bu arcıl gedəcək, necə deyək? Silsiləri xarakterləri olacaq. Çox gözəl. Orada, məsələn, talış əməliyyatı çox şeylər var orada. Hamısı yəni görsənəcək, buradan dirəkən artırmasın. Hələlik premyeramı izləyək. Görək, onun ardınca artıq ardı gələr. İnşallah. Bu mövzunu davam edək. Sağ olun. Sağ olun.